İqtisadiyyat Nazirliyinin sahibkarlığa kömək milli fondu sahibkarlığın güzəşli kreditləşdirilməsi məsələlərinə dair növbəti işgüzar forumu İsmail rayonunun Qalınçaq kəndində keçirib. 80-ə yaxın sahibkarın iştirak etdiyi forum çərçivəsində İsmail rayonunun iqtisadi potensialının reallaşdırılması məqsədi ilə prioritet hesab olunan intensiv bağçılıq, tərəvəzçilik, cins heyvandarlıq və arıçılıq təsərrüfatlarının, pendir istehsalı müəssisəsinin və otelin yaradılması üzrə nümunəvi investisiya layihələrinin təqdimatı keçirilib. Həcmli investisiya layihələrinin ümumi dəyərinin 100% də hissəsinin dövlətin güzəşli kreditləri hesabına maliyyələşdiriləcəyi bildirilib. İşgüzar forum çərçivəsində Dağlı Şirvan İqtisadi rayonunda fəaliyyət göstərən 37 sahibkara 2,2 milyon manat güzəşli kredit verilib. Verilən kreditlər əsasən heyvandarlıq, intensiv kartofçuluq, bağçılıq, logistika mərkəzinin tikintisi və sair sahələrin inkişafına yönəldiləcək. Bu kreditlərin reallaşdırılması hesabına 60-dan çox yeni iş yerinin açılması mümkün olacaq. Forum çərçivəsində güzəşli kredit ayrılmış intensiv kartofçuluq təsərrüfatına, logistik mərkəzin tikintisinə də baxış keçirilib. İqtisadiyyat Nazirliyinin Sahibkarlığa Kömək Milli Fondu tərəfindən İsmaili rayonunda müasir texnologiyalar əsaslanan bir neçə istiqamət üzrə layihələr maliyyələşdirilibdir. Bu layihələrdən biri də artıq İsmaili rayonu ərazisində intensiv üsullara əsaslanan kartof əkinləri ilə bağlı layihədir. Və bu layihənin maliyyələşdirilməsində müasir damlama suvarma sistemlərinin tətbiq olunması məhsuldarlığın artmasına və mənfəətin yüksək səviyyədə həll olunmasına öz təsirini göstərəcəkdir.